Kərim Şükürov 1956-cı il may ayının 10-da Bərdə rayonunda anadan olub. 1962-ci ildə Bərdə şəhər bir nömrəli orta məktəbin birinci sinifinə gedib. 1972-ci ildə orta məktəbi bitirərək Azərbaycan Dövlət Universitetinin tarix fakültəsinə daxil olub. 1977-ci ildə universiteti fərqlənmə diplomu ilə başa vurub. 1977-1980-ci illərdə Bərdə şəhər bir nömrəli orta məktəbində müəllim, direktor müavini, Bərdə rayon Komsomol Komitəsinin ikinci katibi işləyib. Bərdə şəhər sovetinin deputatı seçilib. Azərbaycan Respublikası Prezidenti yanında Ali Attestasiya Komissiyasının Tarix və Siyasi Elmlər üzrə Ekspert Şurasının və Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun Elmi Şurasının üzvüdür. Tarix elminin təbliği sayəsində də geniş iş aparır. Azərbaycan tarixi verilişinin aparıcısıdır. Azərbaycanı ictimai-siyasi həyatında da fəal iştirak edir. Azərbaycanda Həmkarlar İttifaqı hərəkatında xidmətlərinə görə Azərbaycan Həmkarlar İttifaqı Komitəsinin İcraiyyə Komitəsinin 10 aprel 2008-ci il tarixli qərarı ilə yubiley medalı ilə tərtib olunub. Azərbaycan Respublikası Prezidentinin 25 may 2012-ci il tarixli sərəncamı ilə Qarabağın, Naxçıvanın və İrəvan xanlığının tarixinə dair silsilə əsərlərin müəlliflərindən biri kimi Kərim Kərəmoğlu Şükürova 2012-ci ili üçün Azərbaycan Respublikasının elm sahəsində dövlət mükafatı verilmişdir. Azərbaycan Respublikasının elm, mədəniyyət və ədəbiyyat üzrə dövlət mükafatları komissiyasının qərarı ilə Azərbaycan Respublikasının dövlət mükafatı laureatının diplomu və fəxri döş nişanı təqdim edilmişdir.